Gündəm olan Astana samiti mövzusuna yenidən qayıdırıq. Şanxay Əməkdaşlıq Təşkilatının zirvə görüşü uğurla başa çatıb. Samitin yekununda Astana bəyannaməsi qəbul edilib. Hazırda Mərkəzi Asiya ölkələri üzrə xüsusi müxbirimiz Rövşən İlyasov Astanadan bizimlə birbaşa bağlantıdadır. Ətraflı məlumatı ondan işləyəcək. Rövşən, buyur, eşidirik. Bəli, sizin də qeyd etdiyiniz kimi artıq Astanada Qazaxstanın sədrliyi ilə keçirilən Şanxay Əməkdaşlıq Təşkilatının samiti Şərt 2024 uğurla başa çatdı. Mən bir qədər dünəndən bugünə olan ölkəmiz üçün əhəmiyyətli görüşlər barədə bir xatırlatma etmək istərdim. Öncəki efirlərimizdə də məlumat verdiyimiz kimi dünən gün ərzində Prezident İlham Əliyev Rusiya, Qazaxstan və Çin Xalq Respublikasının rəhbərləri ilə ikitərəfli görüşlər keçirdi. Bundan əlavə dövlət başçımızın iştirakı ilə qardaş Türkiyə və Pakistan liderləri arasında üçtərəfli görüş də baş tutdu. Bu gün isə səhər saatlarından etibarən Şanxay Əməkdaşlıq Təşkilatının 24-cü zirvə görüşü ilə başladı günümüz. Samitin ilk dəqiqələrində Belarusun Şərtə tam hüquqlu üzv olması təsdiqləndi və beləliklə Şanxay Əməkdaşlıq Təşkilatına üzv ölkələrin sayı 10-a çatdırıldı. Yekun olaraq isə bir sıra sənədlər, xüsusən Astana bəyannaməsi, 20 qərar, dövlət başçılarının 3 bəyanatı, o cümlədən ədalətli sülh, harmoniya və inkişaf naminə dünya birliyi haqqında şərtin təkmilləşdirilməsi haqqında təşəbbüslər qəbul edildi. Bütövlükdə dövlət başçıları şərtin çoxşaxəli əməkdaşlığını, onun perspektivlərini daha da genişləndiriləcək, eləcə də aktual beynəlxalq və regional problemlərin həllinə kömək edəcək geniş spektrli məsələləri nəzərdən keçirdilər və bununla da Qazaxstanın Şanxay Əməkdaşlıq Təşkilatına sədrliyi başa çatdı. Növbəti sədrliyi isə Çin Xalq Respublikasına keçdi və təşkilatın növbəti samitinin gələn il məsələ Çində keçiriləcəyi də bildirildi. Qeyd edim ki, Qazaxstan Şanxay Əməkdaşlıq Təşkilatına 2023-cü ilin iyulundan sədrliyi edirdi. Bu müddətdə təşkilat çərçivəsində əməkdaşlığın müxtəlif sahələrinə əhatə edən 150-dən çox tədbir keçirilmişdi. Günün ikinci yarısında isə xəbər verdiyimiz kimi samit çərçivəsində Şərt Plus görüşü keçirildi. Görüşdə Şərt onluğu ilə yanaşı Azərbaycan, Türkiyə, Qətər, Manqolistan, Birləşmiş Ərəb Əmirlikləri, Türkmənistan liderləri və bir sıra beynəlxalq təşkilatların nümayəndələri iştirak etdilər. Onlar bir sıra regional və beynəlxalq səviyyəli aktual problemlər, iqtisadiyyat, mədəniyyət, humanitar eləcə də digər sahələrdə əməkdaşlığın genişləndirilməsi ilə bağlı ətraflı müzakirələr və fikir mübadiləsi apardılar. Həmçinin gün ərzində biz ekspertlərlə həmsöhbət olduq və deyə bilərəm ki, ekspertlərin demək olar ki, mütləq əksəriyyəti bir fikirdədirlər. Fikir isə ondan ibarətdir ki, dünyada cərəyan edən proseslər və geosiyasi gərginlik fonunda Astanada baş tutan samit bir daha göstərdi ki, şərt bir qurum olaraq artıq yeni bir dövrə qədəm qoyur və bu təşkilatın əhəmiyyətinin artması artıq göz qabağındadır. Belə, bizim bu saatda çatdıracaqlarımız bunlardan ibarət idi Şərt samiti ilə bağlı. Buyurun, sözü yenidən sizə ötürürük. Rövşənə təşəkkür edirik.